Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Şəru rayon sakini Səma Abbasovanın gömrükdə qarşılaşdığı qanunsuzluğu çəkib ictimailəşdirdiyi videodan sonra bu çəkilişə imkan verən əməkdaşlara şiddətli töhmət verilib, daha sonra onlar işlərindən uzaqlaşdırılıblar. Gündəlik Naxçıvana istinadən xəbər verir ki, əməkdaşlar cəza olaraq gəliri aşağı olan başqa gömrük məntəqələrinə göndərilib. Cəzalananlardan Fərhad Seyidov, Məmməd Babayev və Həsən Qurbanov Culfa, digər 4 nəfər isə Şaxtaxtı gömrük məntəqələrinə göndərilib. Təhlükəsizliyi baxımından adının çəkilməsini istəməyən Sədərək Gömrük İdarəsinin əməkdaşının dediyinə görə bununla bağlı göstəriş Naxçıvan Ali Məclisindən gəlib. Start. Naxçıvanda belə bir çəkiliş etmək nadir hadisədir. Buna yol verilməsi yuxarıdakıları qəzəbləndirib. Hadisədən bir gün sonra həmin gün xidmətli olanlara şiddətli töhmət verildi. Daha sonra onları başqa məntəqələrə göndərdilər. Gəlir aşağı olan bu məntəqələrdən maaş bizə nisbətən təxminən 3 dəfə azdır. Ona görə də o məntəqələrə ştrafnoy deyirlər. Oradakılar 500 manat quru maaşı işləyirlər, kimi vururlarsa ora göndərirlər. Sədərək gömrüyündə isə maaş təxminən 1000 manatdır. Əlavə olaraq hər işçi 500 manat da paket şəklində maaş alır. Statın sonu. Qeyd edilib ki, Səma Abbasova mayın 19-unda Sədərək gömrüyündə çəkdiyi videoya görə qardaşı Şəmi Abbasovla birlikdə saxlandı. Daha sonra Sədərək rayon məhkəməsi gömrük qaydalarının pozduqlarını əsas gətirərək onlar haqqında 30 sutkalıq həbs qərarı çıxarıb. Məsələ ictimailəşdikdən sonra sosial şəbəkələrdə ciddi etirazlara səbəb olub. Mayın 27-sində bacı və qardaş həbs müddətindən əvvəl azadlığa buraxılıb. Naxçıvanda ucqar bölgələrdə çalışan gənc müəllimlər üçün nəzərdə tutulan həvəsləndirici maaşın mənimsənildiyi bildirilir. Bu haqda gündəlik Naxçıvana bir qrup müəllim məlumat verib. Həvəsləndirici maaş mərkəzdən uzaqda yerləşən kənd məktəbləri üçün nəzərdə tutulur və məsafədən asılı olaraq 60 və 120 manat arasında dəyişir. Azərbaycan qanunlarına görə müəllimlərin işə qəbulu müsabiqəsi vasitəsilə belə məktəblərə işə qəbul olunan yaşı 35-ədək olan gənc müəllimlərə maaşdan əlavə bu məbləğ də ödənilməlidir. Şikayətçi müəllimlər isə deyir ki, 2018-ci ildən bəri Naxçıvanda bu pul mənimsənilir. Ordubaddakı ucqar kəndlərin birində 5 ildir müəllim işləyən Həmzəyev deyir ki, həvəsləndirici pulu cəmi 1 il ala bilib. Stat, 2017-ci ildə işə qəbul olunmuşam. Çalışdığım kənd məktəbi üçün maaşdan əlavə 120 manat aylıq həvəsləndirici məbləğ nəzərdə tutulub. Bu pulu cəmi 1 il ala bildim. 2018-ci ildə Naxçıvan Təhsil Nazirliyi kəsdi bu pulu. Necə olur ki, Azərbaycanın digər bölgələrində bugünə kimi verilir, Naxçıvanda yox. Deməli, bu pullar mənimsənilir. Şikayət etmək istəyəndə də işdən çıxartmaqla hədələyirlər. Statın sonu. Təhlükəsizliyi üçün adının çəkilməsini istəməyən digər müəllim isə deyir ki, o nəzərdə tutulan maaşın üzündə görünüb. Stat. 2020-ci ildə həvəsləndirici maaş nəzərdə tutulan məktəblərin birində işləyirəm. İndiyə kimi bir qəpik də almamışam. Bu pul ona görə nəzərdə tutulub ki, ucqarlara getmək üçün yol pulumuz, yaxud oradakı mənzil kirayə haqqımız qarşılansın. Hamısını mənimsəyib ciblərinə qoyurlar. Hər ay bizdən mənimsənilən pul kiçik məbləğ deyil. Naxçıvanda həvəsləndirici maaş nəzərdə tutulan yüzlərlə müəllim var. O pulları büdcədən silib ciblərinə qoyurlar. Statın sonu. Məsələyə münasibət öyrənmək üçün Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən müəllimlərin iddialarına cavab vermək istəmədilər. İyunun 4 və 5-də Naxçıvanda Göycə Festivalı keçiriləcək. Naxçıvan şəhərindəki festival Naxçıvan Qala Tarix Memarlıq Muzeyi kompleksində baş tutacaq. Festivalda Naxçıvan şəhərindən Şərur, Babək, Ordubad, Cuxbar, Şahbuz, Kəngəlli və Sədərək rayonlarından olan sakinlərin yetişdirdiyi müxtəlif növdə göycə satışa çıxarılacaq. Burada göycədən hazırlanan əl işlərinin də sərgi satışı keçiriləcək. Tədbirdə göycə yetişdirən fermerlər arasında ən yaxşı göycə müsabiqəsi keçiriləcəyi, qaliblərə diplomlar və hədiyyələr təqdim olunacağı bildirilir. Göycə festivalı Naxçıvanda hər il may-iyun aylarında keçirilir. Naxçıvanda problem təkcə gömrük və iqtisadiyyatda deyil, ən böyük problem səhiyyə sistemindədir. Bunu açıqlamasında Heydər Oğuz bildirib. O əlavə edir ki, səhiyyə işçiləri arasında keçirilən attestasiya imtihanında baş həkimin birinci müavini 60 baldan 11 bal toplayıb, halbuki həkimin təqdimatında onun peşəkar olduğu bildirilir. Ətraflı video sujetdə. Naxçıvanda problem təkcə gömrükdə deyil, Naxçıvanda problem təkcə iqtisadi sahədə deyil, Naxçıvanda ən mühüm dövlətin varlığının ən mühüm o qanadı olan səhiyyə sistemində vəziyyət olduqca bərbad vəziyyətdədir. Bugün bu yaxınlarda bir attestasiya imtihanı keçirildi. Siz təsəvvür eləyin ki, Naxçıvanın baş həkiminin birinci müavini 60 keçid xalından 11 xal topladı. Bu nə deməkdir? Bu deməkdir ki, mən üzr istəyirəm, indi kimi səxətin nə deyəcək, amma dəyməsin, yəni həqiqətləri demək lazımdır. Mən yoldan keçən bir nətər deyim, indi nəsə də heç mən o
uzun qulaq demirəm. İndi o biraz ağır söz olar. Bir hansısa bir dənə o Türkçe bizdə eldə vardı, o Türkçe çarə deyirlər. Yəni məşğul olan. Yəni belə deyək də, ilk dəlini daha çox baxın, bal toplayar. Baxın, mən yenə təsəvvürləyirəm. Baxın, həm uzun qulağı demirəm. Bir dənə yoldan keçən bir dəlini aparasan, o imtahan eləyəsən, attestasiya imtahanı eləyəsən, yalandan ata, yəni nətər gəldi, rəqəmlər şey o orada 4-5 dənə sual olur, o suallara belə deyə əli ilə cavab verir də belə deyə. Yalandan ata yəqin ki bir 20 xal toplayar. 20 xal. Bu adam Respublika xəstəxanasının birinci müavinində özü onun haqqında nə yazıblar? Yəni məsələn təqdimatında nə yazır? Yazır ki bu Azərbaycanın ən böyük, ən dahi həkimidir. Yəni Hipokrat belə bunun yanında qələt edir demək. Yəni təsəvvür edirsiniz. 11 xal bal toplayır. Üstəlik təkcə bu adam 11 xal bal toplamır. Onun bir başqa müavini də o yəni o 2 dənə müavini var. İkisi də şeydən keçməyib də, yəni imtahandan keçməyib. Həmkarlar İttifaqının sədri imtahandan keçməyib və bunlar da həm də digər hər biri bir şöbəyə rəhbərlik edir. İndi deyəcəksiniz ki, baş həkim keçib Allahınıza dua eləyin də. Niyə sevinmirsiniz? Papağınızı atın göyə o Cəlil Məhquzayda demişkən, deyir Sovet hakimiyyəti qurulanda papağımızı elə atdıq göyə ki, düşmədi yerə. İndi siz də deyə bilərsiniz ki, baş həkim keçibsizsə, siz də papağınızı göyə atmalısınız. Dərd burasında ki, baş həkim də imtahana girməyib. İmtahana girsəydi, bilmək olmaz o, keçib ya keçməyib. Təsəvvür edirsiniz. Yəni, Naxçıvanın səhiyyəsi bugündədir. İndi sabahları o müəllimlərin attestasiyası keçirilsə, ondan daha betər bir gündə olacaq. Yəni, Naxçıvan bütün hər şey ilə Azərbaycandan tamam fərqli bir dövlətdir. Mən bunu açıq şəkildə deyirəm. Çünki dövlət olmanın bir çox o əlamətləri var. Onların hamısı da Naxçıvandır. Ötən ilin noyabr ayının 25-də Sabirabad rayon prokurorluğuna rayonun Bulduq kəndi ərazisində yolun kənarında yanmış avtomobildə insan sümükləri qalıqlarının aşkar edilməsi barədə məlumat daxil olub. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə ilkin araşdırma zamanı müəyyən edilib ki, Sabirabad Qaragüney yolunda yanmış vəziyyətdə olan avtomobil 1980-ci il təvəllüdlü Rafət Qəniyevə məxsus olub. Avtomobildən aşkar edilmiş sümüklərin Rafət Qəniyevə məxsus olub-olmamasını müəyyən etmək üçün məhkəmə tibbi kriminalistik və məhkəmə genetik ekspertizası təyin edilib. Aparılmış çoxsaylı araşdırma tədbirləri ilə Rafət Qəniyevin ölmədiyi, direktoru olduğu Kaspiyan İnşaat MB MTK-ya məxsus Bakı şəhərində yerləşən binanın mənzillərinin satışında dələduzluq əməllərinə yol verdiyi üçün cinayət məsuliyyətindən yayılmaq məqsədi ilə qəsdən yandıraraq içərisinə mənşəyi bilinməyən heyvan sümüyü atmaqla yanıb ölməsi görüntüsünü yaratması müəyyən edilib. Sabirabad rayon prokurorluğu və rayon polis şöbəsi əməkdaşları tərəfindən aparılmış tədbirlərlə Rafət Qəniyevin olduğu yer müəyyən edilərək saxlanılıb. Hazırda faktla bağlı rayon prokurorluğunda araşdırma davam etdirilir. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin keçirdiyi əməliyyat nəticəsində korrupsiya cinayətlərində şübhəli bilinən Şəmkir Regional Mədəniyyət İdarəsinin rəisi Azər Rəcəbov saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, məsələ ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək. Qeyd edək ki, Rəcəbov ötən ilin dekabrından Şəmkir Regional Mədəniyyət İdarəsinin rəisi vəzifəsində çalışır. Bakıda və Abşeron yarımadasında iyunun 5-də hava şəraiti əsasən yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 31-36 dərəcə isti. Bakıda gecə 20-22 dərəcə isti, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunundan 755 mm civə sütununa enəcək. Nisbi rütubət gecə 50-55%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında sabah əksər rayonlarda hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22 dərəcə isti, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 11-16 dərəcə isti, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.